Həqiqətən də savaş qloballaşır. Bu Şimali Koreyanın Putin tərəfindən savaşa maksimum yaxınlaşdırılması yaxşı heç nə vəd eləmir. Əvvəla Rusiya özü Şimali Koreya ilə özünü bir sıraya qoymaqla demək olar ki, bütün dünya birliyində çox böyük itkilərə məruz qaldı. Yəni artıq Qərbin Rusiyaya qarşı elədiklərinin hamısı dünya ictimaiyyətinin gözündə legitimləşdi. Artıq Putin özünü Şimali Koreya liderlə bir sıraya qoymuş olur. Yəni 2 il, 3 il bundan qabağa qədər heç bir dövlət başçısı özünə rəva görmürdü Şimali Koreya diktatoru ilə bir sırada olsun. İndi də nə əldə edəcəklər Şimali Koreyadan? Aydın məsələdə çoxdandan oradan onsuz da mərmi alırdılar. İndi deməli mühəndis birliklərini Şimali Koreyadan gətirirlər Ukraynaya. Hər halda dildə belə deyirlər. Bəlkə də mühəndis birlikləri adı altında artilleristə gətirəcəklər. Ola bilsin ki, başqa zirehli texnika idarə edənlər də gətirəcəklər. Kim nə bilir ki, prinsipiə legallaşdırırlar ki, oradan mühəndis birliklər gətiriləcək. Nədən ötürü? Deməli, cəhbə xəttində istehkamların tikilməsindən ötürü. Xüsusilə, yeraltı, indi son dərəcə bu müasir müharibədə yeraltı istehkamlar, onlar çox önəm daşıyırlar. Və indi deyirlər ki, insan resursu çatışmır Rusiyada və çoxlu sayda əskər də həmin bu tikinti işləri ilə məşğuldur. Ona görə də o əskərləri sərbəstləşdirmək üçün, azad eləməkdən ötürü onu həvalə eləmək istəyirlər Koreyadan gətiriləcək hərbçilərə. Və Koreyadan gələn hərbçilər də havaya gəlmirlər, amma ucuz gəlirlər. Deməli, təsəvvür edin, biz danışdıq ki, Rusiyadan hal-hazırda son hərbi əməliyyata cəlb olunanlara ayı 10.000-15.000 dollara qədər pul vəd edir Rusiya hökuməti. Amma Şimali Koreyadan gətirilən əskərlərə deməli, ayı 800 dollardan pul veriləcək. O da təbii ki, əskərə verilməyəcək. Hökumət tutub ailələrindən alacaq onu. Hökumətin Şimali Koreya diktaturasının valyuta qazanmaq fürsətidir bu. Amma o biri tərəfdən Rusiyada nəzərdə tutur ki, 10 minlərlə Rus əskərini həmin o tikinti, yeraltı istehkamlar yaratmaq, cəhbə xəttini möhkəmləndirmək kimi işlərdən sərbəstləşdirsin, azad eləsin. Bir daha vurğulayıram ki, mən şəxsən istisna eləmirəm ki, həmin Şimali Koreyadan gələn əskərlər birbaşa döyüşlərə də cəlb oluna bilərlər. Çünki onsuz da onlar itki verəcəklər artıq. Deməli, Ukrayna cəhbə xəttinə gələn kimi onlar itki verəcəklər. Əvvəla, Ukraynanın o qədər uzaq vuran silahları var ki, həmin o istehkamların tikildiyi yerlər Ukraynanın əlinin içi kimi görünür olaraq. Heç böyük uzaq vuran hətta raketlər də lazım deyil. Ukraynanın demək dronları, bu pilotsuz uçuş aparatları bütün o istehkamların qazıldığı yerlərin hamısını müşahidə edə bilir. Ona görə də onlar da hamısı Ukrayna ordusunun legitim hədəfi olacaq və Şimali Koreya ordusu da xeyli itki verəcək bunun nəticəsində. Ona görə də hesab eləmirəm ki, Rusiya burada çox şey qazanacaq. Hesab edək ki, bir neçə 10 min Rus əskəri sərbəstləşəcək. Hansılar ki, o tikinti işləri ilə məşğul idilər, istehkamlar tikməklə məşğul idilər, onları o işləri buraxacaqlar, Koreyalıları, onları vuruşa biləcəklər. Amma indi Rusiyanın vəziyyəti elədir ki, o bir neçə 10 min bir aylıq Rusiya üçün itirəcəyi resursdur təqribən. Onsuz da qısa bir müddətdə onu demək itirəcəklər. Amma əvəzində Rusiya nə itirəcək? Bir, Rusiya Cənubi Koreyanın əl qolunu açmış olacaq. Cənubi Koreya az qala super dövlətdir hər baxımdan. Biz bunu başqa bir vaxt danışarıq. Bugün gündəmimizdə çox məsələlər var. Mən bizim hörmətli izləyicilərə Cənubi Koreyanın hərbi baxımdan nələrə qadir olduğunu danışaram. Cənubi Koreya, belə deyək, həqiqətən də az qala bir super dövlətə çevrilir. Texnoloji baxımdan, hərbi texnologiya baxımdan çox irəlidədir və Cənubi Koreyanın əl qolunu açırlar ki, o Ukraynanı gücləndirsin. Bugün hələlik Cənubi Koreya Polşanın təchizatı ilə məşğuldur. Polşanın müasir tanklarla təmin edir. Polşaya bu HIMARS-ların Cənubi Koreya variantını satmaqla məşğuldur. Başqa müasir silah sistemləri Polşaya satmaqla məşğuldur. Eləcə də böyük növbə var Cənubi Koreya silahlarının demək silahlarını almaqdan ötürü. Bu da başa düşüləndir. Ümumiyyətlə, texnologiya bir-biri ilə əlaqəlidir. Necə ki, avtomobil bazarında Cənubi Koreya firmaları çox ciddi şəkildə rəqabət yaradırlar yaxşı Alman və Yapon markalarına. Necə ki, məsələn, telefon bazarında, baxın, bu boyda dünyadan iPhone-un rəqibi kimdir? İlk növbədə Samsung, Cənubi Koreya şirkətidir. Eləcə də hərbi texnologiya baxımından da Cənubi Koreya böyük bir gücdür. Formada olan gücdür. Yəni,
Təbii ki, Almaniyanın da hərbi sənayesi, Fransanın, Böyük Britaniyanın var. Amma onlar yatıblar, onlar aktiv deyirlər, onlar aktiv istehsalla məşğul deyirlər. Hələ indən belə bəlkə formaya düşdülər. Amma Cənubi Koreya məsələsi çox ciddidir. Bu bir. İkincisi, məsələ qloballaşdıqca başqa oyunçular girir ortalığa. Məsələn, indi NATO sammiti olacaq bu günlərdə, iyulun əvvəllərində Vaşinqtonda və NATO sammiti ayrıca ofis yaradacaq Ukraynaya. Demək, yardımları koordinasiya eləməkdən ötürü və ayrıca büdcə nəzərdə tutulacaq. Nəzərdə tutulan ilkin büdcə ildə 40 milyard dollar NATO xətti ilə Ukraynaya yardımın edilməsi, məhz silah yardımın edilməsi. Bu büdcə yardımlarına dəxli yoxdur NATO-nun yardımlarının. Deməli, NATO girir dövriyəyə və bu gün elə çox, belə deyək, oyun dəyişdirən bir xəbər yayıldı. İsrail, demək, Amerika ilə və Ukrayna ilə müzakirə edir ki, 8 Patriot hava hücumundan müdafiə sistemini Ukraynaya versin. Birbaşa Ukraynaya verməyəcəklər. Bu belə bir sadə bir demək əməliyyatdır. İsrail aylar öncə elan eləmişdi ki, 8 ədəd Patriot hava hücumundan müdafiə sistemini silah arsenalından çıxaracaq. Baxın ha, dövlətin texnoloji inkişafına baxın ki, Patriot-u bəyənmir ki, bu 30 il bundan qabağın istehsalıdır və bu son savaşlarda özünün daha müasir hava hücumundan müdafiə sistemlərini biraz da praktik olaraq sınaqdan keçirdi və indi İsrailin daha müasir hava hücumundan müdafiə sistemləri olduğuna görə 30 il bundan öncə istehsal olunmuş, hansı ki, həmin o 30 il öncə istehsal olunmuş və Ukrayna verilən o patriotlar 100%-ə yaxın nəticə göstərdilər Rusiya raketləri qarşısında. İndi onu bəyənmir İsrail ki, mən onu onsuz da silah arsenalından çıxardıram, necə ki, Avropada F-16-ları çıxarmırlar, F-35 alacaqlar deyə Hollandiya, Belçika və başqaları, Danimarka. Eləcə də İsrail artıq Patriotları bəyənmir, onu öz silah arsenalından çıxardır və birbaşa Ukraynaya verib Rusiya ilə tamamilə konfliktə getməməkdən ötürü bunu formal olaraq verəcəklər ABŞ-a, indi onun danışıqları gedir. Son qərar yoxdur, amma bunu Financial Times kimi çox önəmli bir media qurumu yayıb və onlar 5 məlumatlı rəsmiyə istinadən bu barədə yayıblar ki, artıq bu məsələ həll olunmağa yaxındır ki, deməli, həmin 8 Patriot sistemi veriləcək ABŞ-a, yəqin ABŞ-da həm də lazım olan modernizasiya onun üzərində aparılacaq. Necə ki, o F-16-lar Ukraynaya gəlməmişdən qabaq müəyyən modernizasiyadan keçirlər. Lazımdırsa, bu Patriotların üzərində ehtiyac varsa modernizasiya aparılacaq və bu Ukraynaya veriləcək. Bu çox oyun dəyişən bir hadisədir. Təsəvvür edin. Yəni, son günlərə qədər Ukraynanın cəmi 3 Patriot sistemi vardı batareya. İndi Kuleba, Zelenski məsələ qoydular ki, bizə ən azı 10 batareya lazımdır. Bu məsələni Ukrayna rəhbərliyi qoyandan sonra 4 batareyanın razılığını rəsmən alıblar. Başqaları ilə də danışıqlar gedir. ABŞ, Almaniya, deməli, Rumuniya və Hollandiya hərəsi bir batareya Patriot verəcəklər Ukraynaya. Bu olur 7. Təsəvvür edin, bunun bir batareyası bu qədər önəmlidir. Birdən-birə əgər İsraildən 8 batareya gəlsə, bu artıq 15 batareya deməkdir. Məsələn, təsəvvür edin ki, Polşanın cəmi 2 batareya Patriotu var. Məsələn, qardaş Türkiyə onun 2 batareyasını 10 illər ərzində ala bilmədi, ona vermədilər. İndi Almaniya kimi ölkənin Ukraynaya verəndən sonra qalır cəmi 9 batareyası. Hansı ki, bu Avropanın ürəyidir, orada NATO-nun da mərkəz komandanlığı orada, demək, ABŞ qoşunları orada. Almaniyadan 2 dəfə artıq Patriot sisteminə sahib olur, əgər bu razılaşma baş tutsa Ukraynada. Yəni, bu oyun dəyişdirən hadisədir. Amma bunlar hamısı biraz vaxt aparacaq, açıqı. Ümumiyyətlə, biz indi Rusiya-Ukrayna savaşının hazırki durumundan danışanda qısa tezislərlə nəyi vurğulaya bilərik? Bir, Rusiya bütün resurslarını hücum əməliyyatına cəlb eləsə də, faktiki Ukrayna bütün cəbhə boyu vəziyyəti sabitləşdirə bilib. Artıq demək olar ki, hər yerdə Rusiya hücumları dayandırılıb. Buna nail olub Ukrayna. Necə dayandırıb bunu? Nəyin hesabına nail olub Ukrayna? Sadəcə mərmi qıtlığı aradan qalxıb. Özünün bu dron, PUA istehsalı genişlənib. Əsasən bunun hesabına. Bir də Atakam raketlərinin hesabına artıq o hücumun qarşısı alınıb. Yəni, biz aylarla ki, danışırıq ki, Ukraynada vəziyyəti kökündən dəyişəcək hadisələr olacaq. Onlar hələ işə başlamayıb. Söhbət əlavə Patriot sistemlərindən, o cümlədən digər hava hücumundan müdafiə sistemlərindən və F-16-lardan gedir ki, onlar hələ gəlib çıxmıyır. Hələ onlar aylar sonra gəlib çıxacaq. Bəziləri
yayın axırına, bəziləri ilin axırına. Yəni əsas hadisələr hələ qarşıdadır. Sonra biz məsələn danışırıq Ukraynada zirehli texnika zavodlarının tikilməsindən. Ukrayna özünü deməli Leopard 1, Leopard 2 tanklarını, Marder döyüş maşınlarını istehsal edəcək, İsveçin döyüş maşınlarını istehsal edəcək, Amerikayanı ilə birlikdə hava hücumundan müdafiə sistemləri istehsal edəcək. Yəni bunların hamısı tikilməkdə olan zavodlardır. Bunlar hələ işə başlamayıblar. O cümlədən ABŞ və Avropa Birliyi hərbi rəlsə keçirdir zavodlarını. Bu da hələ 25-ci ildə başa çatacaq. Yəni nəyi vurğulamaq istəyirəm? Hələ Ukraynaya vəd olunan əsas böyük o hərbi sursat yardımı gəlib çıxmayıb. O cümlədən bu ilin aprelində ABŞ-ın ayırdığı o 61 milyard silah yardımının böyük əksəriyyəti hələ yoxdur ortalıqda. Yəni bunların heç biri olmadan Ukrayna artıq Rusiyanın hücumunu durdurub. Üstəlik də Kırımdan Lugansk, Donetsk başda olmaqla Rusiyanın iç ərazilərinə qədər Belqorod və Kursk başqalarının hamısında mühüm hərbi obyektləri sıradan çıxardır. Hərbi zavodları sıradan çıxardır, neft ayırma zavodlarını sıradan çıxardır və bütün bunların hamısı Rusiya-Ukrayna savaşında yeni vəziyyət, yeni qüvvələr nisbəti yaradır. Yəni buna görə mən altını cızıram ki, Ukrayna hələ əldə edəcəklərinin böyük bir hissəsini əldə eləməmiş, artıq deməli cəbhədə vəziyyəti sabitləşdirir. Ona görə də Rusiyanı yaxşı bir şeylər gözləmir. Ukraynanın vəziyyəti bundan sonra daha da yaxşılaşacaq. Əlbəttə ki, asan qələbədən, tez qələbədən söhbət gedə bilməz. Rusiyanın resursları çoxdur və ən böyük üstünlüyü dırnaq arası resursu da odur ki, belə deyək də, insanların taleyinə bicanədirlər. Çox rahatlıqla, yüz minlərlə insanı qurban verə bilirlər. Ölkənin bütün maddi imkanlarını qurban verə bilirlər. Ona görə də müharibəni əlbəttə ki, uzadacaqlar. Belə tezliklə Ukraynanın hərbi qələbəsi mümkün olmayacaq. Amma bütün trend, gedən istiqamətlərin hamısı Rusiyanın gedərək daha artıq itkilər verməsinə yönələcək. Ukraynanın daha gedərək daha modernizasiyasına səbəb olacaq. Ukraynanın hərbi gücünün daha da artmasına gətirib çıxaracaq və axırda onu da vurğulamaq istəyirəm ki, Ukrayna hal-hazırda kifayət qədər uğurla səfərbərlik proqramını həyata keçirdir. Biraz əvvəl mən danışmışdım Rusiyada necə çətinliklə döyüşməyə adam axtarırlar. Gəlib 14-15 min dollara qədər aylıq pul vəd edirlər adamlara savaşa getməkdən ötürü. Amma Ukraynada da səfərbərlik kifayət qədər rahat gedir Rusiya təbliğatına baxmayaraq. Və eyni zamanda Avropa Birliyinin, Böyük Britaniyanın, ABŞ-ın Ukraynadakı silahlı qüvvələri məşq elətdirmək proqramları da axsamadan, dayanmadan gedir. Yəni, hər ay həmin proqramları, təlim proqramlarını başa vurmuş 10 minlərlə hərbçi Ukrayna ordusunun sıralarına qatılır. Ona görə də hesab edirəm ki, əslində tez-tez Putin deyir ki, müharibə plan üzrə gedir. Amma əslində bunu Ukrayna rəhbərlərinin deməyə daha çox haqqı var. Onlar planlı şəkildə hər ay vəziyyətlərini yaxşılaşdırırlar və məsələyə qlobal baxırlar və qlobal baxanda məsələyə deməli aydın görünür ki, hər ay bundan sonraki aylarda Ukraynanın vəziyyəti gedərək yaxşılaşacaq. Hələ bir neçə ay çətinlikləri var. Hələ bu dediyim prosesin işə düşməsi üçün bir neçə ayda vaxt lazımdır. Bir neçə aydan sonra bütün o proses hamısı işə düşəcək və o zaman Rusiya üçün xeyli çətin olacaq.